Bu reklamdakı moral hardadır ki, sən oturmusan bir qadınla deytdə və qarşı masada oturan qızla baxışırsan. Bizim yəni mentalitetdə bu çox belə təbliğ olunan bir şeydir. Bir qadını əzərək, başqa qadını yüksəldərək əslində bir şirniyyat reklam eləmək. Ona görə yəni bir aktyorun oynadığı rola görə də həmin o insanı biz qınaq yəni obyektinə çevirə bilmərik. Mən tərəfdarıyam ki, sən seksiz zarafat da eləyə bilərsən, amma harda? Öz stand-upında, öz işində. Hara ki, insanlar zaten səni tanıyır, səni sevir və sənin seksiz zarafatlarına qulaq asmaq istəyən bir kütlə də buna gülmək istəyə bilər. Ona da belə şok oluram ki, okey, bu işləri görən insan da belə bir fikri necə açıq belə ekranlara söyləyə bilir. İçində yəni hədsiz çox problemlər gördüm mən şəxsən və dözməyib ora komment yazdım. Kişilər Meymundan biraz daha yaraşıqlı olsa yetərlidir. Baxır, qadınlar ona görə Azərbaycanda çox daha baxımlıdırlar. Niyə? Əlbəttə, Çünki onlara tələb qarşı o olunur. qədər çox tələb olunur ki,